Değerli izleyiciler, herkes hoş gördük. Bu divarımız tehlikeli vəziyyətdə olduğuna göre buraya heç ekmemiştik. Artık bura kızıl gül ve mürəbbə gül ekirəm. Bunda bir maraqlı bir ideya var. Hala ki indi bunlar bitenden sonra kızıl güllərin hamısını kaldıracak biz yuxarıya kimi. Ve yuxarıda orada belə deyik, setka kimi eləyəcək, yəni günün hamısı yuxarıda bitəcək, burada aşağıda olmayacaq. İnşallah ki, kanalımızı daim izləsəz, bunun gələnləri yəqin ki, görəcəksiniz. Mismarları onun dibinə tutuyoruz ki, fosfor, kalsiyum mismardan pas axıb geçsin. Biraz da gübrə tökürük. Thank you.
dostlar, hoş gördük hər birinizi. Bugünlərin səbzi qovurma ilə plov hazırlayırıq. Plov üçün bizə lazımdır 1 kg düyü, 200 qram kərə yağı, duz istiyor sarı kök. Səbzi qovurma üçün bizə lazımdır 700 qram ətdir, 1 kg soğandır, 1 dəstə yaşıl sarımsaqdır, 1 dəstə yaşıl soğandır, 1 dəstə keşniş, 1 dəstə süd, 1 dəstə petruşka, 1 dəstə spanaqdır. Plovun suyunu qoyuram, soğanı soyuram. Biraz iri iri doğruyuruq. Suya tuz sökürük. Soğanları ikiyə ayırdıqdan sonra ortadakı bax bu hissəni doğramırıq. Soğanı ay şəklində doğruyuruq. Qaynadıqdan sonra düyünü tökürük. Qazanın dibinə bir qaşıq kərə yağı tökürük. Bir qaşıq da yağı düyünün içərisinə tökürük, qarışdırırıq. Üzərinə yağ qoyuruq. Sarı kök tökürük. Bir stəkan da qaynar su tökürük. Ağzını örtürük. Dəsmalla örtürük ki, bu çölə verməsin. Qoyuruq dəmə. Zəif odda 1 saat dəmdə qalmalıdır. Sazın içərisinə 2 qaşıq yağ tökürük. Əti içərisinə tökürük. Sarımsağı doğrayırıq. Soğanı doğrayırıq. Şimdi şüydü doğruyuram. Ət pişənə yaxın duz tökürük. Bir stəkan su tökdüm. Qaynanmış su. Spanağı doğruyuruq. Petruşkanı doğruyuram. Ət pişdi. Götürürəm. Soğanı qovurmaq üçün yağ tökürük. Soğanı əlavə edirik.
Biraz buz götürür. Çay kaşığının ucunda sarı köy. Ekşi soğanı alabiliriz. Bulyonla bir yerde. Yarım limonun suyunu sıkırız. Göğertileri ardıcılıkla üzerine ilave ediyoruz. Van potta ağzını örtürük pişsin. Soğanın içerisinden çıkarttığımız bu özetleri sos hazırlayalım. Pulağın bölümünde çok yaxşı dadır. Biraz kişniş doğruyoruz. Plovumuz yaxşı dadır mı? Gəzəri gedib oturur. Olmaz. İçində göyərti var, onu göstərim. Bir cətindən qoymayın. Olsun. Sen de bir yüzünü say. Değerli izleyiciler, her defa videoda kaydedilme mecburiyetinde kaldım. Seyretimize göre biz oruç da bilmedik değil. İnşallah ki kısmet olsa gelirdik doğru. İnşallah. Bellissimo. Veritas. Orası neler? Veritas.